Bəhram Bağırzadənin vəziyyəti hazırda stabildir. Big Az xəbər verir ki, bunu apaya açıqlamasında COVID-19-a yoluxmuş əməkdar artist Bəhram Bağırzadənin müalicə olunduğu Mərkəzi Gömrük Hospitalının Elmi Təcrübi və Tədris Mərkəzinin rəisi Rəşad Mahmudov deyib. Rəşad Mahmudov Bəhram Bağırzadəyə ağciyər köçürülməsinin zəruriliyi Eləcə də müalicə üçün xarizə göndərilə biləcəyi barədə yayılmış məlumatlara da müraciət bildirib. Hələ ki ağciyər transplantasiyasından söhbət gedə bilməz. Hər hansı ölkəyə transferi də gündəmdə deyil. Davamlı olaraq İtaliyaya başla olmaqla Avropalı mütəxəssislərlə müzakirə aparırıq deyə Rəşad Mahmudov qeyd edib. O bununla belə əməkdar artistin kritik ağrı vəziyyətinin hansı yönə gedəcəyi ilə əlaqəli məsələ haqqında fikir söyləməyin hələ tez olduğunu bildirib. Rəşad Mahmudov Bəhram Bağırzadənin ekmo altında intensiv müalicəsinin davam etdiyini deyib. Qeyd edək ki, əməkdar artist Bəhram Bağırzadənin vəziyyətinin kəskin pisləşməsi səbəbindən daha əvvəl koronavirus xəstəliyindən Müalicə olunduğu xəstəxanadan 13 iyun 2020-ci il tarixində Mərkəzi Gömrük Hospitalının reanimasiya şöbəsinə köçürülüb. Xəstənin yeni çəkilən kompüter tomoqrafiyasında əvvəlləklərlə müqayisədə çox ciddi mənfi gelişatın olduğu, 90%-dən çox ağ zəri toxumasının zədələndiyi məlum olub. Süni tənəffüs aparatında intensiv müalicəyə baxmayaraq Saturasiyanın artırılmasına nail olunmayıb. Xəstənin ECMO cihazına qoşulmasına qərar verilib. Məlumat üçün bildirək ki, ECMO ağciyər və ürək yerinə 2-3 həftə funksiya göstərərək mövcud olan problemin həlli üçün həkimlərə vaxt qazandıran bir müalicə usuludur. Bəs